2016-cı ildə fəaliyyəti dayanmış bank standartın emanetçileri emanetlerin su ortalanması fondu, yəni ADIF'in karşısında etirazlarını bildiriblər. Onların sözlərinə görə külli miqdarda vəsait itiriblər və bununla bağlı müraciət etdikləri qurumlardan istənilən nəticəni ala bilməyiblər. Təfərrüatlar video reportajda. Mən Həsən Əli Əkbərov, bank standartının nümayəndəsi. Burada yaşayan yoldaşlarım da hamısı bank standartının nümayəndələridirlər. 2016-cı ildən bank standart bağlanır. Bugünə kimi heç bir bankın nümayəndəsi öz əmək haqqını ala bilmir. Banka qoyduğu pulları götürə bilmir. Özləri də bilirlər ki, prezident aparatına getmişik. Prezident aparatı göndərir Milli Banka. Milli Banka da göndərib ADIF'in üstünə. Bilirlər ki, pulları aparan kimlərdir. Bankdan girovsuz, heç bir girov qoyulmadan pulları götürüb aparıblar. Bu aparanlar da məmurlardır. Bunların özləri çox gözəl bilirlər. Və cəmaata pulunu qaytarmırlar. 2016-cı ildən bugünə kimi cəmaat bu cür zülm çəkir, əziyyət çəkir. Hər gələndə də bir söz deyirlər, gedin yaxşı olacaq, gedin yaxşı olacaq. Müəyyən təkliflər göndərmişik. Amma heç gedib soruşur prezident aparatına, heç bir təklif yoxdur. Təklifi göndərməyiblər. İndi də biz yığışmışıq ki, əgər təklif veribsənsə, bu təklifin yazılı şəkildə, onun bir kopyasını da ver bizə. Sabahları təklif yerinə yetirilməyəndə biz də gedək tələb eləyək ki, bu təklifi veriblər sizə. Bəs nə üçün qəbul eləmirsiniz bunu? Mənim fikrimiz nədir? Bu ortalıqda heç bir şey yoxdur. İndi də buna görə gəlmişik bura. Bir üç nəfər indi qəbul eləyəcək. Görək bunların fikri nədir? Ondan sonra biz yenə elan eləyəcək nədir? Xanım, 5 ildir bu standart bank bağlanıb. Mən də təhərrüçüyəm. Yığmışdım o pulları, heç onunsa təhərrüçü çıxanda. Bu pulları xərcləmək. İndi 5 ildir gedirik, gəlirik. Heç yerdən bizə bir müsbət cavab verən yoxdur. Ona görə qalmışıq yollarda. Xəstə bir adamım qurbanım. Mən pulumu istəyəm. Mən başqa bir şey istəmirəm. Nə qədər məbləm olur? 22 min dolar qalıb. Hər yerə. Ben məhkəmə qalmıyor, apeliyasiya qalmıyor. Hər yerə. Topdan topa atırlar bizə ora bura. Hansı rayon məhkəməsinə müraciət edirsiniz? Nəşimiyə getmişik, sonra Nərimanovda olmuşuq. Hər bütün məhkəmələrə getmişik. Apeliyasiyaya getmişik. Sonra bu Xətai rayonunun məhkəməsində olmuşuq. Hər yerə getmişik. Prezident aparatında dəfələrlə olmuşuq. Qəbul ediblər bizə heç bir bizə nisbət cavab verən yoxdur. Xahiş edirəm, prezidentdən bizə kömək eləsin bu barədə. Sultanova Aydan Ağasəf qızı, ailəmin yerinə iştirak edirəm burada. 2016-cı ildə bank standarta əmanət pullarımızı qoymuşuq. Bir səhər durduq ki, lisensiya ləğv olunub. 5 ildir pullarımızı tələb edirik, aidiyyatı yerlərə müraciət edirik. Heç bir müsbət nəticə almırıq. Hər gün gözlüyün, səbr edin. Bir gün deyil, 5 gün deyil, 5 ildir sürünürük bu yollarda. Milli Məclisə göndərir Milli Banka, Prezident aparatı hamısı ADIF'in üstünə yıxırlar. Bizi qəbul eləsinlər, müsbət bir cavab desinlər bizə. Ümumiyyətlə, 15-ci ildə də problem var idi. İndiki günə çatmışıq, əziyyət çəkirik. Hər dəfə gəlirik bura, bizi deyirlər ki, Prezident aparatına getmək lazımdır. Gedirik ora, deyirlər, ADIF'ə getmək lazımdır. Gedirik yenə ACİF'a, Milli Banka göndərirlər. Milli Banka gedəndə deyirlər ki, bu torpaq siz durmuşsunuz ayaq üstə. O torpaq Milli Bankın torpağıdır. Belə iş olar, belə əziyyət olar. Biri ora göndərir, o birisi bura göndərir. Neçə adam rəhmətə gedibdi. Bəs bu hakimlər oturublar, məmurlar oturublar, nəydən fikirləşirlər? Cəmaat ölür, gedir. Yaşlılarımız çoxdur. Hamısı ali savadlı adamlardır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.